sertifikatı müddətsizdir. Bu barədə Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Təbibin Vətəndaşların Vaksinasiyası ilə bağlı suallarına cavabında bildirib. Dünyada koronavirus, COVID-19 əleyhinə vaksinasiyadan sonra yaranan immun cavabın dayanıqlığı və müddəti istiqamətində elmi tətbiqatlar davam etdirilir. Aparılan tətbiqatların nəticələri açıqlandıqda, üst və digər beynəlxalq səhiyyə qurumlarının tövsiyələri məlum olduqdan sonra bu məsələyə yenidən baxılacaq deyə qeyd edilib.